23. dərs. Gülüstan qalası yoxsa Azərbaycan. 15. yüzilliyin axırlarında ölkə ayrı-ayrı feodal hakimlərin özbaşınalığı nəticəsində parçalanmış vəziyyətdə idi. Fasiləsiz müharibələr əkinçiliyin, sənətkarlığın və ticarətin inkişafına mane olurdu. Güclü və vahid dövlətin olmaması ölkəni düşmənlərdən müdafiəsini çətinləşdirirdi. Belə bir şəraitdə Səfəvilərin xalq arasında nüfuzu artırdı. Əhalinin çox hissəsi Səfəviləri müdafiə edir, onların vətəni xilas edəcəklərinə inanırdılar. Səfəvilər və onların tərəfdarları başlarına 12 imamın şərəfinə 12 qırmızı zolaqlı çalma qoyurdular. Ona görə də onlar qızılbaşlar adlanırdılar. Hakimiyyət uğrunda mübarizədə Səfəvi hakimlərinin bir çoxu həlak oldu. Onların varisi İsmail hələ çox kiçik idi. Ona görə də İsmail qızılbaşlar tərəfindən bir müddət gizlədilir. Ona yüksək təhsil verilir. Həbs sənəti öyrədilir. Artıq 14 yaşına çatan İsmail Azərbaycanı birləşdirmək uğrunda mübarizəyə başlayır. Bu zaman Azərbaycanda Bayandurlu və Şirvanşahlar dövlətləri mövcud idi. İlk zərbə Şirvanşahlar dövlətinə endirilir. Onun paytaxtı Bakı ələ keçirilir. Gülüstan qalası mühasirəyə alınır. Bu zaman Bayandurlu qoşununun onlar üzərinə hücum xəbərini eşidən İsmail sərkərdələrindən soruşur. Sizə Gülüstan qalası yoxsa Azərbaycan taxtı lazımdır? Sərkərdələrin cavabı, əlbəttə Azərbaycan olur. Bu cavab İsmail və onun tərəfdarlarının vətənləri olan Azərbaycan uğrunda vuruşduğunu sübut edir. Bayandurlu qoşununu məğlub edən qızılbaşlar 1501-ci ildə təntənə ilə Təbrizə daxil olur. İsmail özünü şah elan etdi. Beləliklə Azərbaycanda qüdrətli Səfəvilər dövləti yarandı. Dövlətin paytaxtı Təbriz şəhəri oldu. Şah İsmail ordusunun önündə gedərək nəinki Azərbaycan torpaqlarının böyük hissəsini birləşdirdi, həm də bir çox şərq ölkələrini fəth etdi. Böyük və qüdrətli imperiya yaratdı. Birinci Şah İsmailın dövründə Azərbaycan şərqdə ən qüdrətli dövlətə çevrildi. Ölkənin daxilindəki müharibələrə son qoyuldu. Şah I. İsmailın apardığı müharibələr onun vahid Azərbaycan dövləti yaratma arzusu və istəyindən irəli gəlirdi. O, ölkənin siyasi, iqtisadi və mədəni inkişafı üçün tədbirlər görmüşdür. Babası Həsən Padişah kimi Şah I. İsmail da Avropa ölkələrinə iqtisadi və siyasi əlaqələr yaratmağa çalışırdı. Onun hakimiyyəti dövründə Azərbaycan dili dövlət dilinə çevrilmişdi. Orduda, sarayda və xarici dövlətlərlə yazışmalarda Azərbaycan dilindən istifadə olunurdu. Şah I. İsmail dövlət xadimi və qəhrəman sərkərdə olmaqla yanaşı, incə ruhlu şair idi. Xətai təxəllüsü ilə Azərbaycan dilində şeirlər yazırdı. Səfəvilər dövlətinin yaranması mühüm hadisə idi. Nəticədə əkinçilik, sənətkarlıq inkişaf etməyə başladı. Ticarət əlaqələri genişləndi. Elm və mədəniyyət tərəqqi etdi. Gənc hökmdar Təbrizdə babası Həsən Padişahın yaratdığı kitabxananı daha da zənginləşdirdi. Bu kitabxanadan nəinki yerli alimlər, həm də başqa ölkələrin alimləri istifadə edirdilər. Şah I. İsmail həmişə xalqının yaxşı yaşaması üçün çalışmış, qurduğu qüdrətli dövlətin seçlənməsi üçün əlindən gələni əsirgəməmişdi. Rəvayətə görə Şah I. İsmail dərviş paltarı geyinib məmləkəti gəzib dolaşır, xalqın dərdi səri ilə maraqlanırmış. Hər bir addımında diqqətli, ehtiyatlı olan Şah I. İsmail ağıllı məsləhətlərə qulaq asır, düzgün qərar çıxarmağa çalışırmış. Avropa dövlətləri Səfəvilər dövlətinin güclənməsindən istifadə etməyə çalışırdılar. Onlar iki böyük türk dövlətini, Osmanlı və Səfəvi imperiyalarını bir-birinə qarşı vuruşdurmaq siyasəti yürüdürdülər. Onların məqsədi hər iki qüdrətli türk müsəlman dövlətini zəiflətmək idi. Təəssüf ki, bu siyasət baş tutdu. Türk dünyasını İki böyük hökmdarı Şah I. İsmail və Osmanlı Sultanı I. Səlim üz-üzə gəldi.
Onların bir-birinə cüzəş etməməsi tarixin ən böyük qardaş qırğınlarından birinə səbəb oldu. 1514-cü ilin avqustunda Çaldıran düzündə qanlı döyüş baş verdi. Bu döyüşün məğlubu Türk dünyası, qalibi isə Avropa diplomatiyası oldu. Bu döyüşlə bağlı bir rəvayət də var. Rəvayətə görə döyüşün gedişində Şah I. İsmail Osmanlı toplarının zəncirlərini qılınc zərbəsi ilə qırır. Sonralar Sultan I. Səlim məktub yazaraq həmin qılıncı Şah I. İsmail'dan isləyir. Şah I. İsmail onun xahişini yerinə yetirir. Qılıncı ona bağışlayır. Sultan I. Səlim bu qılıncla topların zəncirinə zərbə endirir. Lakin zəncir qırılmır. Şah I. İsmail növbəti məktubunda Sultan I. Səlim qılıncın həmin qılınc olmadığını yazır. Şah I. İsmail isə cavab verir. Qılınc həmin qılıncdır. Qol isə o qol deyil. Qeyd etmək lazımdır ki, Sultan I. Səlimin farsça yazdığı məktublara Şah I. İsmail həmişə Azərbaycan dilində cavab yazmışdı. Çaldıran döyüşü Şah I. İsmailın ilk və son məğlubiyyəti oldu. Bu məğlubiyyəti qüruruna sıxışdırmayan Şah I. İsmail bir daha döyüşə girmir. Həyatı boyu bu məğlubiyyətin qardaş qırğınının qarşısını ala bilməməyin əzabını çəkən İsmail 1524-cü ildə xəstələnir və vəfat edir. Onun vəsiyyəti bu cür olur. Babalarımızdan bizə üç yadigar qalmışdı. Dilimiz, qeyrətimiz, vətənimiz. Yaxşı nə başlamışamsa davam etdirin. Səhvlərimizi təkrar etməyin. Şah I. İsmail Azərbaycan tarixində qüdrətli hökmdar, böyük dövlət xadimi, incə ruhlu şair kimi iz qoymuşdu.